Dediği proqnozlar addım-addım baş tutdu. İçində pis olanları da var idi. Hansılar ki, doğrudan da baş tutdu və sanki bir xəbərdarlıq kimi oldu. Vaxtına, müddətinə, gününə qədər təqribən demişdi və gününə qədər həmin hadisələr baş verdi. Ona da bir əlac tapıldı və inanmazdım. Peyman bəy mənə cadu olunduğunu dedi. Özümə yaxın bildiyim bir adam mənə kömək elədi. İş-düşdə, biraz ev işində mənə cadu eləyən insan bu şəxs imiş. Peyman bəy köməkliyi ilə o cadunu tapdıq və çox sağ olsun Peyman bəy batil elədi o cadunu. Ona görə mən Peyman müəllimə çox inanıram. İşlərim alınmırdı. Mən Bakıya gəldim, Peyman müəllimlə görüşdüm. Peyman müəllim mənə dedi ki, uğursuzluq var, mən sənə köməklik edəcəm, işin düzəlsin. Mənim bu uğursuzluğumu aradan götürmək üçün müəyyən vasitələrdən istifadə etdi və sözün açığın deyim bəhrəsini də gördüm. Tam səmimiyyətimlə deyirəm ki, buna inanmaq lazımdır. Mən həyatımda bunu gördüm. Cadunun bir əşyaya olunduğunu və həmin əşyanın da mənə hədiyyə olunduğunu söylədi. Xatırladım, mənə hədiyyə olunmuşdu. Hər şey ondan sonra başladı, məhv oldu. Böyük problemlər yaşamağa başladım. İndi Peyman müəllimin vasitəsilə düzəlib, hər şey yaxşıdır. Biznesim çökmüşdü. Vəziyyətim çox ağırdı. Dostlarımın sayəsində Peyman müəllimlə tanış oldum. Başa saldı ki, səni öz ortağın bu vəziyyətə qoyub, şəriyin bu vəziyyətə qoyub. Peyman müəllim mənə çox köməklik elədi. Onun sayəsində biznesimi geri qaytardım. İmkanım düzəldi. İndi artıq ondan da artıq səviyyədəyəm. Vəziyyətim ondan da yaxşıdır.